Təbibdə mövsümü qrip xəstəliyinə qarşı peyvəndlənmə təşkil olunub. Peyvəndlənmə prosesində qurumun rəhbər heyəti və əməkdaşları iştirak ediblər. İlkin olaraq müvafiq müayinələrdən keçirilən və əks göstərişin qeydə alınmadığı əməkdaşlara peyvənd vurulub. Qeyd edək ki, ölkəyə Səhiyyə Nazirliyi tərəfindən gətirilən qrip əleyhinə vaksinlər Niderland istehsalıdır. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə müvafiqdir. Mövsümü qrip xəstələrinə qarşı peyvənd olunmaq xəstəliklərdən qorunmaq və immun sistemini gücləndirmək üçün tövsiyə olunur. Peyvəndin tərkibindəki təsir edici maddəyə və ya preparatın tərkibinə daxil olan köməkçi maddələrdən hər hansı birinə qarşı allergiya olması böyüklərdə və uşaqlarda istifadəsinə əks göstərişdir.